Baxır ki, saat 6:30-dur. Hava dumanlı, qapqaranlıq. Yarım saat gözəl üzürük, həyatdan həzz alırıq. Ondan sonra girirsən parnoya, buz kimi baseynə, çayını, kofeni içirsən. Saat artıq 7:46-dır. Havaya baxın, hələ də qaranlıqdır. Bazar günüdür, sən yəqin kələm yatmısan. Bu videonu yuxudan duranda izləyəcəksən. Daxil oluram yaratmış olduğum süni intellektə. Klik edirik. Baxırıq ki, avtomatik sürətdə bütün proses işə düşdü. Konkret olaraq verilmiş mövzu üzrə videonun hazırlanması prosesi gedir, səhnələr hazırlanır. Daha sonra yüklənir Google Drive hesabımıza. Bundan sonra həmin bu səhnələr üzrə başlayır videomuz bizim hazırlanmağa. Gördüyün kimi hamısı avtomatlaşdırılmış səviyyədə həyata keçirilir. Özü avtomatik olaraq montaj edir, saatlarla işdən bizi azad edərək bir-bir yoxlayır və video hazır olana kimi gözləyir. Və budur, hazır olduqdan sonra isə gedir videonu götürür, gəlib yükləyir bizim YouTube kanalımızda. Hər şey göz qabağındadır. Vəssalam. Bax, bu həmin o videodur. Yanvarın 11-i 8:34-də hazırlanıb. Gəl baxaq görək. Amerikanın kredit kartları What if I haqqındadır. told you? Your credit score isn't broken. It's just waiting for someone to show you how it actually works. Here's something nobody tells you. Most people sabotage their score in the first 30 days. They never notice until a lender says no. Bəli, gördüyün həmin o professional videonu bir neçə klik etməklə və çox cüzi vaxt xərcləməklə mən YouTube-a yerləşdirib bu tip bizneslərdən gəlir əldə edirəm. Gördüyün bu süni intellekt sistemini hansı ki bizim tərəfimizdən kodlaşdırılıb, sən də əldə edə bilərsən. Sosial şəbəkə səhifələrimdəki bu linkə klik edərək açılan pəncərədə YouTube-u seçməyinlə bu sistemi və qoşulma dərslərini əldə edirsən. Bizə qoşulan 141 nəfərlik qrupun üzvü olaraq öz biznesini qurmağa başlayırsan.